vətənimizin tən ortası da sel gedir burdan. Biz hara olaq, nə tərə olaq bilmirik. Qaçan yerimiz yox, gedən yerimiz yox. Damımız da suyun ortasında qalıb. Son iki gündə yağan intensiv yağış Uludaş kəndi ərazisində Duruca çayın daşması ilə nəticələnib. Çayın kəndi ayrılan qolunda suyun səviyyəsinin artması nəticəsində yaranan selin qarşısının kəsilməməsi nəticəsində sel suyu sakinlərin həyətlərinə, təsərrüfatlara dolub. Üç gündür belə bu gündə yaşayırız. Suyun içində, belə balı ötadır. Həyətdə inək, toyuq, cücə, heç nə, təsərrüfat məhv olub gedib. Xahişləri bizə köməkli eləsin. Həyətimizə də düşüb, bağımıza düşüb. O yanda bir həyət var, həyətimiz var, ona da düşüb. Ərazisində 80 fərdi təsərrüfatın olduğu kənddə 2000-ə yaxın insan yaşayır. Kənd relyef baxımından düzənlikdə yerləşdiyindən sel suyu əksər təsərrüfatlara zərər vurub. Bir ay çalıdır bu suyun dalı gəlir. İndi üç gündür belə daha çox gəlir. Qalanı partladıcıqdır. Artıq bax belə çox gəlir. Yəni partladıcıqdır da bir neçə yerdən. Damın arxası ilə çox gedir su. O üzü ilə də gedir. Artıq həyatımızdə o hər yer suyun içindədir. Toyuq, cücəm. Bax, yəni hər şeyim suyun içindədir. Bilmirəm, aparır. Yəni bu arxa qalsa nə var ki? Əsas bir deyəkanın dibindən. Ayağıma çehmə geyinib bura gəlmişəm, yoxsa mümkün də öyle keçəm. Yanda olan ağacım, merim, meyvəm, toq, cücəm, hamısı yağışı bu geydə getdi hamısı. Məsələn, olan meyvələrim də hamısı lilin altında qalıb. Məhləmin vəziyyətini görürsünüz. Evdən yerə düşə bilmirik, yolunu görürsən. Məsələn, heç yəni xəstəm olur, apara bilmirəm. Rayon Fövqəladə Hallar Komissiyasından bildirilib ki, aramsız leysan yağışı nəticəsində ərazidən keçən əksər çaylarda suyun səviyyəsi bir neçə dəfə artıb. Qara və Duruca çaylarından kəndlərə ayrılan bəndlərin bərkidilməsi məqsədi ilə texnikalar vasitəsilə işlər görülür. Hazırda kəndə gedən selin qarşısının kəsilməsi, eləcə də daşqın təhlükəsi olan ərazilərdə bəndin bərkidilməsi istiqamətində işlər davam etdirilir.